Bəyannamələrin təqdim edilməsinin və vergilərin ödənilməsinin son müddəti aprelin 6-sına dək artırılıb. Bu barədə Vergilər Nazirliyindən məlumat verilib. Bildirilib ki, hüquqi şəxslərin mənfəət və əmlak vergisi, fiziki şəxslərin gəlir vergisi bəyannamələrinin təqdim edilməsinin və vergilərin ödənilməsinin son müddəti 2020-ci ilin martın 31-nə dək idi. Nazirlər Kabinetinin 25 mart 2020-ci il tarixli Azərbaycan Respublikasının ərazisində xüsusi əmək rejimi olaraq qeyri-iş günlərinin müəyyən edilməsi barədə qərarı ilə Azərbaycan Respublikasının ərazisində xüsusi əmək rejimi olaraq 5 günlük iş həftəsində çalışanlar üçün 29 mart-3 aprel tarixləri, 6 günlük iş həftəsində çalışanlar üçün 26-28 mart və 30 mart-4 aprel tarixləri qeyri-iş günləri müəyyən edilib. Bu səbəbdən Vergi Məcəlləsinin 68.2-ci maddəsinə əsasən hüquqi şəxslərin mənfəət və əmlak vergisi, fiziki şəxslərin gəlir vergisi, bəyannamələrin təqdim edilməsinin və vergilərin ödənilməsinin son müddəti aprelin 6-sına keçirilib.